Bismillahirrahmanirrahim və bihi nəstəin. Allahumma salli ala Muhammed və ali Muhammed. Selamun aleykum və rahmetullah dostlar, vaxtınız xeyir olsun. İcabətin maneələri barəsində danışırdıq ki, nə üçün bizim dualarımız icabət olunmur? Dedik, bunun iki növ maneəsi ola bilər, iki cür. Bir maneə o soruşduğumuz varlığa qayıda bilər. Yəni Allah təbarək və teala'ya dedik ki, burada mümkün deyil maneə olsun bu cəhətdən. Niyə? Çünki Allah qüdrətlidir və səxavətlidir və həmçinin kərimdir, mərhəmətlidir və onda heç bir paxıllıq, şuh yoxdur və həmçinin qüdrətlidir. Lakin ikinci hissə bəzən isə qayıdır, bu icabət nə kimə qayıdır? İnsana qayıdır, o soruşana qayıdır, o dua edənə qayıdır ki, bəli. İcabətin olmamasının səbəbi, icabətin maneəsinin səbəbi insana qayıdır, insanın özünə qayıdır. Mən bir dənə bu barədə dua oxuyacağım. Diqqət eləyin, iftitah duasında da inşallah deməli Ramazan ayının gecələrində oxuyacağıq. Deyir ki, mən səndən istəyirəm ilahi, bu dualarımı deyirəm sənə filan, amma fəin əbtə anni, əgər gecikmə baş verərsə dualar, ətəbtu bi cəhli aleyk, mən nadanlığıma görə, yəni sənə itab eləyirəm, deyirəm, niyə vermədin? İlahi, niyə mənə nemətimi verir? Bu qədər istəyirəm səndən. Ətrafımda olanlara verirsən, məndən də bəzən deyirləri, məndən də pislərinə verirsən, namaz qılmayanlara verirsən, amma niyə mənə vermədin hacətimi? Yəni, başlayıram deyinməyə, məsələn, sadə dillə desək. Amma və ləalləl, bu marif deyə, yəni deyir, bu cür olmalısınız. İmamlar bizə bu dualarla həmən marifləri başa salmaq istəyir. Və ləalləl-ləzi əbtə anni, sən ki gecişdiribsən, o sənin gecişdirməyinin ola bilər səbəbi huvə xeyrunlik, mənim üçün daha xeyirlidir. Və li'ilmikə bi'aqibətul umur, sən çünki işlərin aqibətini bilirsən, sənin buna elmi var. Amma mən nə edirəm? Mən gəlirəm, başlayıram deyinməyə. Keçən səfərdə o Kərbəlada yaşayan alimin övladı barəsində danışdıq ki, dua eləyirdi filan. Bəzən övlad istəyirlər, Allah vermir. Bəzən oğlan övlad istəyirlər, Allah verir. Bəzən ruzi, çoxlu ruzi istəyirlər, Allah əta eləmir. Elə düşünürük ki, Allah Teala bizi öz başına buraxıb. Xeyr, bəzən bizim məsləhətim, yəni bizim səlahımız üçün deyil, bizim üçün məsləhət deyil o. Onun üçün bu düşüncə bizdə olmalıdır. Ona görə deyirik, əgər dünyaya aid şeylər istəyiriksə Allahdan istəyək, lakin, əgər xeyirli bir şeydirsə, lakin bilək ki, əgər verməsə, burada məsləhət var. Çünki qəbul olunmamış dua yoxdur. Lakin, mənəvi şeydirsə, əl çəkmək lazım deyil ki, Allahdan istəmək lazımdır, israr eləmək lazımdır. Deməli, bəzən Allah təbarək və teala gecişdirir duanın icabətini. Niyə? Hətta bəzi şeylər var. Deyir ki, bəzən Allah Teala duanın icabətini gecişdirir ki, bəndə çox çağırsın Allah'a. Bu nə deməkdir? Yəni, nəuzubillah Allah Teala zövq alır bundan. Xeyr, bəndə nə qədər kiçilsə Allah qarşısında, o zəifliyini bildirsə, o qədər mənəvi baxımdan ucalır. Yenə də bunun öz xeyrinədir. Gecişdirir ki, bu bəndə artıq islah olsun, düzəlsin, o sınsın, nə qədər o qapıya geçsə, artıq bunun üçün mələkə olur və zəif bir bəndə olduğunu dərk edir, daimi olur bunun üçün. Öyrəşir, Allahın qapısına üns tapır, mənus olur, ünsiyyət tapır. Deyir ki, o qudsi hədislərdəndir. Yə Musa, ey Musa, inni ləstu bi qafilin ən xalqi. Mən məxluqumdan qafil deyiləm. Vələkinni əhəbbu ən təsmə'a mələikəti, burada mələklərin deyib, bəzən isə özü deyir Allah Teala. Vəcicəd dua min ibadi. Mələklərim mənim bəndələrimin duasının o naləsini eşitmək istəyir. Bəzən yerdə deyir, Allah Teala deyir, mən özüm eşitmək istəyirəm. Yenə də deyirik, bu demək deyil ki, mələklər zövq alır, ya Allah Teala nəuzubillah zövq alır bundan. Xeyr, məqsəd nədir? Məqsəd budur ki, biz öz zəifliyimizi Allahın dərgahına aparaq bildirək. Daha sonra burada bir məsələyə biz toxunaq. Deməli, bir dənə qanun var, dəyişkən və gecikmə qanunu ki, bu barədə danışmışdıq. Allah Teala ki, bizim dualarımızı icabət eləmir.
Bir dənə mən bu dua rəvayəti oxuyum, daha sonra bu məsələyə toxunarıq. Ma min muslimin da'allahu subhanahu da'vatan ki leysa fiha qati'atu rahmin və la ismin. Əgər məsələn deyək ki, bir günah yoxdursa, bir haqqun nas yoxdursa, bir günah yoxdursa, elə bir dua yoxdur ki, müsəlmanın elə bir dua yoxdur ki, Allah Taala ona əta eləməsin. Yaxşı, nə cür əta eləyir? 3 formada. 1. İmma ən yuaccilə dəvətə, ya onun duasını tez verir, və imma ən yuaxxirələ, ya da gecişdirir. Çünki gecişdirir də səbəbi də var. Ya da və imma ən yədfə anhu minəs-su misləha, ya da həmən o istək müqabilində onun günahını bağışlayır. Yəni, məsələn, mən bir şey istəyirəm Allahdan, onu vermir. Amma onun əvəzində məndə bir günah var, onu neyinir? O günahı keçir, o günahı örtür. Deməli, mən ki, Allahdan istəyirəm, ya bu istəyim icabət olur, dərhal icabət olur, ya biraz gecişir məsləhətə görə. Ya da icabət olunmur. İcabət olunmursa, ya onun əvəzində mənə başqa bir nemət verilir. Əgər günahım varsa, onun əvəzində günahlarım paçlanır. Və qiyamətdə də görəndə, məsələn, mənim bu qədər günahlarım vardı, bəs hanı? Etdiyin dualardır. Ya məndə bu qədər savab yox idi, bunlar hardandı? Etdiyin dualara görədir. Ona görə, hətta bəzi rəvayətlərdən istifadə olunur ki, mümin deyəcək ki, ey kaş, qiyamətdə deyəcək, ey kaş mənim heç bir duam qəbul olmayaydı. Elə bu aləmə yəni saxla qalaydı. Deməli, təcil olur, ya dərhal olur, ya təcil olur, gecişdirmə olur. Məsələn, deyək ki, bəndəsini istəyir, ibadət eləsin, ya məsləhət edir, ya təbdil olur. Təbdil də dedik ki, ondan pis şeylər uzaqlaşdırılır, ya da təbdil olur, neyinir? Başqa bir şeylər ona əta edir. Və səlamu aleykum və rəhmətullahi və bərəkatuhu.